Hadisə səhər saatlarında rayonun Bədəlan kəndində qeydə alınıb. Sakinlərin bildirdiyinə görə yanğına səbəb sübh namazına gələnlərin ehtiyatsızlığı səbəb ola bilər. Məscidin qızdırılması üçün istifadə olunan qaz sobası nəzarətsiz qalıb. Dərhal hadisə yerinə masallı yanğından mühafizə hissəsini 3 yanğın söndürən avtomaşını və xeyli sayda canlı qüvvəsi cəlb olunub. Ümumi sahəsi 204 kvadrat metr olan məscidin 120 kvadrat metri yanaraq yararsız hala düşüb. Hadisənin dəqiq səbəbləri araşdırmalardan sonra məlum olacaq. Şəmsistan Fikrət Rəhman Məlikov, Dünya TV. Bu da yok da maç. Geçe buradan yiyelim.